Mən indi sizə mühüm məsələlər barədə demək istəyirəm. Mühüm məsələ ondan ibarətdir ki, deyil ki, prezident seçkilərində cənab İlham Əliyevin iştirakın qanun qadağan edirdi. Konstitusiyanın və qanunun qadağan etməsinə baxmayaraq, ölkənin ən mühüm deməli, sənədi olan konstitusiya zidd olaraq İlham Əliyev üçüncü dəfə öz namizədliyin qeyri-qanun şəkildə irəli sürdü. Əlində olan hakimiyyət resurslarından istifadə edərək öz namizədliyin qeydə aldırdı. Burada nə qədər ki, xarici jurnalistlər iştirak edir, mən deməliyəm ki, Azərbaycanda 95-ci ildə qəbul olmuş konstitusiyaya görə bir şəxs iki dəfə ölkə prezidenti seçilə bilərdi. 2003-cü ildə və 2008-ci ildə İlham Əliyev bu hüququndan istifadə edib. Yalnız ikinci dəfə prezident seçiləndən sonra 2009-cu ildə referendum keçirilib və referendum yolu ilə, həm də saxta referendum yolu ilə bir şəxsin iki dəfədən artıq seçkisinə qadağan deyən maddəni konstitusiyadan çıxardı. Azərbaycandakı bugünkü siyasi idarəçiliyin Şimali Koreyadakı idarəçilikdən heç bir fərqi yoxdur. Ölkədə tək hakimiyyətlilik, tək partiyallıq və tək rəhbərlik deməli, təbliğ edilir. Qalan bütün siyasi partiyalar siyasi mühitdən uzaqlaşdırılmağa cəhd göstərilir. Bu adamlar hakimiyyəti qanunsuz yolla ələ keçirdikləri kimi özlərinin də müxalifəti özləri təyin etmək istəyirlər. Hakimiyyətin imkanları böyükdür. O çox şey edə bilər. Amma hakimiyyətin bir imkanı yoxdur. Özünə müxalifət təyin etmək. Və bugün müxalifət adı ilə parlamentdə oturulan, müxalifət adı ilə debatlara çıxarılan, sizin gördüyünüz o namizədlərin kiçik istisnalarla təkrar edilir. Çox kiçik istisnalarla hamısı hakimiyyət nümayəndələridir. Dövlətin resurslarından öz seçki təbliğatı üçün istifadə cəhd edir. Biz əmək haqlarının artmasının əleyhinə deyilik, biz insanların vəziyyətinin yaxşılaşmasının əleyhinə deyilik, amma eyni zamanda biz namizədlərin birinin dövlət ehtiyatlarından, dövlət resurslarından öz seçki kampaniyası üçün istifadə etməsinin əleyhinəyik. Və burada rəqəmlər də səsləndirildi. Ötən ilin analoji dövrü ilə mübahisədə dövlət tərəfindən keçirilən tədbirlərdə dövlət vəsaitlərinin xərclənməsi artıq dəfələrlə bunun artdığı müşahidə edilmişdir. Onun gəlirləri və onun mənbəyi, mülkiyyəti və onun mənbəyi barədə deklarasiyası, yəni bəyannaməsi ictimaiyyətə açıqlanmalıdır. Çox təəssüf olsun ki, bu günə qədər bizim dəfələrlə Mərkəzi Seçki Komissiyasına müraciət etməyimizə baxmayaraq, Mərkəzi Seçki Komissiyası İlham Əliyevin deklarasiyasını açıqlamaqdan imtina edir. Bu qanuna ziddir, bu Azərbaycan Seçki Məcəlləsinə ziddir, bu Azərbaycan qanunlarının və ilk növbədə seçki qanunun kobud şəkildə pozulması deməkdir. Təkcə bu fakt, mənim sizlə danışdığım mətbuat konferansı keçirdiyim indiki dəqiqələrdə seçkinin dayandırılması və İlham Əliyevin namizədliyinin ləğv edilməsi üçün yetərlidir. Çünki biz bilirik ki, bizim əlimizdə məlumat var ki, İlham Əliyevin Mərkəz Seçki Komissiyasına təqdim etdiyi bəyannamə real gerçəkliyi əks etdirmir. Əliyev ailəsinə aid olan, ölkə içində və ölkə xaricində olan bir sıra gəlirlər və mülkiyyət həmin deklarasiyaya daxil edilməmişdir. Çox sağ olun.
Buyurun. Üstad haber informasiya getirin. Lale Nurkutova. Üstad haber informasiya getirin. Eğer 9 oktyabr prezident seçkilərindən sonra qalib gəlsən, hakimiyyətə edəcəyiniz ilk dəyişikliklər nə olacaq? Siyasi məhbusların azad edilməsi. Korrupsiya olacaq, Qarabağ məsələsi olacaq. Hansı mürəyyət sürəcəksiniz? Təcili olaraq siyasi məhbusların azad edilməsi, milli etimad hükumətinin yaradılması və ölkənin təbii zənginliklərindən ilk addım olaraq vətəndaşlarımızın əmək haqları və pensiyalarının artırılması. Bu, мой вопрос следующий. Вы много вот сейчас в ходе вашего выступления говорили о фактах нарушений в ходе предвыборной кампании. На митинге в субботу вы сказали, что вы намерены стоять до конца, до победы, так скажем, да? Что конкретно вы намерены предпринять, я имею в виду вот чисто оппозиционную стратегию, в случае, если по итогам выборов победителем будет объявлен, опять-таки, Хамалиев, и вы будете считать, что эти выборы были сфальсифицированы. Какова будет ваша стратегия? Это будет протесты, митинги? Спасибо. Biz Milli Şura olaraq və mən Milli Şuranın namizədi olaraq Azərbaycan qanunları, Azərbaycan konstitusiyası çərçivəsində etiraz etmək üçün, müqavimət göstərmək üçün nə mümkün deyiləcəyik, həmin etiraz haqqı da Azərbaycan konstitusiyası ilə Azərbaycan seçicisinə, Azərbaycan xalqına, Azərbaycan millətinə verilibdir. Yenə dəyişikliyə səbəb edə bilmiyorlar mı? Bilmiyorlar. Mənim nə Heydər Əliyev, nə İlham Əliyev haqqında heç bir əsərim yoxdur. İndiyə qədər mən Heydər Əliyev və İlham Əliyev haqqında heç nəinki kitab, heç bir məqalə yazmamışam. Bu barədə mənim çox yanlış deməli məlumat veriblər. Konstitusiyon yollarına. Necə yəni? Əgər demokratik olmazsa da. Konstitusiya nəyə imkan verirsə o yoxdur. Etiraz tədbirləri olacaqdır. O da millətə konstitusiyon şübhəsidir.